15-ci ildən sonra 16-cı ilin əvvəlində Tağı Əhmədov etiraf etdi ki, 3 milyon dollar rüşvət verib ÖTV-nə. Cinayətdir bu yoxsa yox? Şübhəsiz ki, rüşvət almaq da cinayətdir, rüşvət vermək də cinayətdir. Tağı Əhmədov cinayətkardır. Onun hüquqlar. Rüşvət almaq da, rüşvət vermək də cinayətdir. Mənə görə, mən bir vətəndaş olaraq, bir millət vəkili olaraq mən deyirəm. Xahiş edirəm. Mən də sizə dəqiq cavab verirəm. Siz deyirsiniz Tağı Əhmədov cinayətkardır yoxsa yox. Düzdürmü? Mən deyirəm ki, əgər... Hipotetik olaraq. Hipotetik olaraq, əgər yox, yox, birbaşa cavab verim. Əgər cinayət vermək də cinayət almaq da cinayətdirsə, rüşvət vermək də özür istəyirəm, rüşvət vermək də rüşvət almaq da cinayətdirsə Azərbaycan qanunlarına görə, bəli, Tağı Əhmədov ilk baxışdan biz baxanda elə görünür. Amma indi baxın, orada bayaq dediyimiz kimi, hüquq biz dediyimiz sadə hadisə deyil. Yoxsa siz... Hüquq interpretasiya oluna bilməz. Bəli, interpretasiya oluna bilməz. Mən ata olaraq, bəli, mən hiss eləyirdim ki, onu əgər haradasa çağırıb orada danışdırmaq belə istəsələr, onun ürəyində stent var, ona görə də 3 milyonu onu elə bil ki, qurban vermişdim. Yoxsa Eldar kimidir ki, mən Eldara yaxud da Çovdarova pul verim? Tağı Əhmədov, Yeni Azərbaycan Partiyasının Yasamal Rayon Təşkilatı sədri. Bəli. Hansı təzyiqdən söhbət gedir hüquq üzərində yox, ki, siz iki məsələni danışdınız. Yox, yox, yox. Bu adamın cinayətkar olduğu hipotetik şəkildə sübuta yetirildikdən sonra siz, o adam yaxşı rayon təşkilatı rəhbəri. Fərqimiz var. Novruz oxutmuşdunuz. Hələ qurtarmamışam, indi başlayıram. Başa düşürəm.